Pencereden taş gelen, ay beri bak, beri bak. Pencereden taş gelen, ay beri bak, beri bak. Kumar gözden yaş gelen, ay beri bak, beri bak. Kumar gözden yaş gelen, ay beri bak, beri bak. Sen bana versene. Çok sağ olun Mansur müəllim, çok sağ olun. Hakikaten ruhumuz təzələndi. Var olası sizi. Çok teşekkür. Tələsməyin, o da olacak. Tələsməyin, o da olacak. Oxuyacağım, oxuyacağım. Narahat olmayın. Qarabaş kəsdə oxuyur. Sağ olun. Çok sağ olun. Yormayasınız. Mən gözüm çox ləzzət apardım. Gözlərdən görünür, sifətlərdən görünür, siz də ləzzət aparırsınız. İnşallah həməşə belə gecələrimiz olsun. İnşallah. Çox sağ olun. İndi icazə versiniz, saatlan 10 dəqiqə fasilə antrakt eləm eləyirəm. 10 dəqiqədən sonra hətmən təşrif buyurun ki, yenə başlansın ikinci bərmə. Sağ olun.